Hamınıza salamlar, siz Aksaylı bloga baxırsınız. Öncəki videoda söz verdiyim kimi, bu videoda mən sizə dodaqlar, dırnaqlar və saçlarda 2016-cı ilin trendləri haqqında danışacağım. Beləliklə, hazırıqsa videonun davamına baxırıq. Chanel şirkətinin vizajistləri dodaq boyasını stik və fırça ilə yox, barmaqlarınızla vurmağa məsləhət görürlər. Sanki sizi indicə dodaqlarınızdan kimsə öpüb. Amma baxın da sonra ətrafınızdakilara nə deyəcəksiniz? Gəlincə sübut et ki, bu trenddir. Lakin ikinci tam fərqli trend də var. Podiumlara dəqiq karandaşla çəkilən kontur qayıdıb. Axı bizə bir neçə il öyrədirdilər ki, onu bir dəfəlik unudaq. Ürəklə karandaşlarınızı yonun və videomuza baxıb həvəslənin. Qırmızı pomada gündəlik obrazınızın hissəsi olaraq yenidən dəbdədir. Bu detal nəinki axşamlar, hətta səhərlər yerinə düşər. Başqa bir trendlərdən biri də əlvan qan rəngini xatırlanan tünd bordo qırmızı tonlardır. Kinolarda vampirlərdən təb alın. New York 2016 moda həftəsi yeni isti trend bizə hədiyə etdi. Hansını siz də təkrar edə bilərsiniz. Adi at quyruğu jiquta hörülür. Həm gözəl görünür, həm də bir dəqiqəyə hazırlanır. Hörüklər, sümbüllər, başınızın bütün nahiyəsində hörülən saçlar və balıqvari hörüklər. Bütün bunlar yenidən dəvdədir. Uşaqlığımızı yada salaq. Əgər çolka kəsmək istəyirsən, amma ürək eləmirsən, cəsarətli ol, tam vaxtıdır. Uzun çolka modanın pik nöqtəsindədir. Əsas odur ki, o tam qrafik yox, səliqəsiz və tağınıq olsun. French bu illərdə əsaslı dəyişikliklər görüb. Yeni ildə Frenchlərinizin rəngli və həndəsəvi naxışlı variantları dəbdə olacaq. Bu sezon parlaq rənglər mat tonlu rənglərə yer verir. Məhz bu teksturalar daha aktualdır. Rənglər isə öz seçiminizdir. Zərli glitterlə tək makyajınızda yox, həmçinin dırnaq dizaynında aktualdır. Əsas odur ki, zərlər iri olsun. İstisaçılar trendi dərhal tutdular. Beləliklə, seçimdə heç də çətinlik çəkməyəcəksiniz. Bax, belə bu videoda çalışdım ki, 2016-cı ilin makyaj trendləri haqqında yenə də danışım. Növbəti videolarımı görmək istəyirsinizsə, kanalıma abunə olmağı unutmayın. Və çox sağ olun ki, bu videoya baxdınız. Sizi öpürəm, sizin Aksaylan.